Xüsusi karantin rejiminin sərtləşdirildiyi dövrdə Yevlax, Salyan, Kürdəmir, İsmaili rayonlarında taxıl biçini dayandırılmayacaq. Nazirlər Kabineti Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərlərinin Abşeron, Salyan, Kürdəmir, Yevlax və İsmaili rayonlarının ərazisində xüsusi karantin rejiminin sərtləşdirilməsinə bağlı qərara dəyişiklik edib. Dəyişikliyə əsasən rayonlarda kənd təsərrüfatı məhsullarının toplanması ilə bağlı, eləcə də növbəli suvarma, təxirə salınmaz baytarlıq və bitki mühafizə xidmətləri də fəaliyyət göstərəcək. İyunun 14-ü və 15-ində ölkədə xüsusi karantin rejiminin tətbiq olunmasına baxmayaraq Yevlax, Salyan, Kürdəmir, İsmaili rayonlarında taxıl biçini davam edəcək. Bununla bağlı Kənd Təsərrüfatı Nazirliyi mexanizmdə hazırlayıb. Mexanizmə əsasən həmin gün sahələrdə biçin aparacaq mexanizatorlar və fermerlər, o cümlədən dövlət həmin prosesə nəzarət həyata keçirəcək Aqrolizin Qaçıq Səhmdar Cəmiyyətinin və yerli Dövlət Aqrar İnkişaf Mərkəzinin rəhbərliyi, əməkdaşları, yerli icra hökuməti strukturundan, ərazi icra nümayəndələrindən, şəhər sovetindən və yerli icra hökumətindən müvafiq arayış alaraq sahələrə çıxa biləcəklər. Fermer tərəfindən müvafiq arayış xüsusi karantin rejiminin sərtləşdirilməsinin nəzərdə tutulduğu günədək əldə edilir və arayışda fiziki şəxsin soyadı, adı, atasının adı, şəxsiyyət vəsiqəsinin seriyası və nömrəsi, hərəkətinə icazə verilən ərazi və arayışın qüvvədə olduğu müddət göstərilir. Xüsusi karantin günlərində taxıl biçini ilə yanaşı təsərrüfatla bağlı digər zəruri işlərin də həyata keçirilməsinə icazə var. Bölgələrdə barama tədarükü gedir, barama tədarükü də bura aiddir. Eyni zamanda baytarlıq və bitki mühafizə xidmətlərinin ki, o xidmətlər ki, zəruri təxirə salınmazdır və fasiləsiz həyata keçirilməsi vacibdir. O sahələrin əməkdaşları da müvafiq araşlar əsasında bu 4 rayon ərazisində sahələrə çıxa biləcəklər. Bu arada qeyd edək ki, ölkədə taxıl biçini hələ də davam edir. Bugünədək ölkə üzrə zəmilərin 16,7%-ində biçin başa çatıb. 169.097 hektar sahədən 514.000 tondan çox məhsul yığılıb. Respublika üzrə orta məhsuldarlıq 30,4 sentinerdir. Biçin prosesində hüquqi və fiziki şəxslərin mülkiyyətində olan 707 kombayn iştirak edir. Arpa üzrə ən yüksək məhsuldarlıq Ağdam, Ağcabədi, Ağsu, Hacıqabul, İmişli, Qax, Saatlı, Salyan, Sabirabad, Samux rayonları ərazisində qeyd alınıb. Qeyd edək ki, bu il respublika üzrə 1 milyon hektardan çox sahədə taxıl əkin aparılıb. Əkin sahələrinin 641 min hektarını buğda, 369 min hektarını arpa təşkil edir. Kərəm Ələsgərov, Mirəz Mirəlioğlu, Aytin Əhmədova, ATV Xəbər.